Xəbər verdiyimiz kimi, müğənnid İbrahim Borçalının oğlu Rəhim Həsanov avtomobil qəzasında dünyasını dəyişib. Axşamas xəbər verir ki, mərhum bu gün Gürcüstanda dəfn edilib. Qeyd edək ki, Rəhim iyulun 18-də Marniolun aşağı Saral kəndində baş verən ağır yol qəzası zamanı həyatını itirib. Rəhim Türkiyədə təhsil alırdı. O, uzun müddətdir Gürcüstanda qalırdı. İbrahim Borçalı oğlunun cənazəsini Bakıya gətirə bilməyib. Həyat yoldaşı Zöhre xanımla birlikdə Marnaoliyə yollanıb. Allah rəhmət eləsin.